Deməli, 1939-cu ildə Amerikada yaşayan Rus əsilli Isaac Asimov deyilən bir məşhur yazıçı, dəfələrlə Nobel mükafatı laureatı, çox məşhur bir əsər yazır, fantastik əsər yazır və əsərdə ilk dəfə olaraq robot termindən istifadə edir. Isaac Asimov bu termindən istifadə etdikdən sonra robot anlayışı yaranır və robot sözü elmi, ədəbi formada bizim bir növ dilimizə düşür. Əslində o əsəri oxuduğumuz zaman biz görürük ki, o dövrdə robotlardan söhbət etdiyi zaman Isaac Asimov o ümumiyyətlə fantaziya ilə elmin ortasında olan bir tendensiyalardan söhbət eləyirdi və əslində onun dedikləri o vaxtki anlayışa görə çox da həqiqət deyil idi. Ancaq 21-ci əsrdə biz sizinlə Sənaye 4 İnqilabının astanasında və yaxud Sənaye 4 İnqilabını yaşadığımız dövrdə robotların və ya elmi dildə desək süni intellektin biznesə təsiri gündən-günə artır. Və ümumiyyətlə hal-hazırda dünyada əşya interneti deyilən bir anlayış formalaşıbdır. 2016-cı ilin statistikasına görə dünya əhalisinin sayı 1 nəfər dünya əhalisinə 1,5 internetə qoşulmuş cihaz düşür. Bu o deməkdir ki, hər 2 nəfər insana 3 dənə internetə qoşulmuş cihaz var. Intel korporasiyasının keçirdiyi araşdırmalara görə, onun verdiyi proqnozlara əsasən 2020-ci ildə bu rəqəm 12 olacaqdır. Yəni 2020-ci ildə hər 1 nəfər insana 12 internetə qoşulmuş cihaz düşəcəkdir. Dolayısıyla bu gün əgər biz internetə qoşulmuş cihaz deyəndə ilk ağlımıza düşən kompüter, planşet, smartfon, bilmirəm başqa nə ağla gələ bilər də, onlar düşürsə, gələcəyə doğru internet bizim ətrafımızda baş verən bütün əşyalarda olacaqdır. Intel'in həyata keçirdiyi digər araşdırmaya görə 2020-ci ildə dünya əhalisinin 15%-ında internet bədənlərində olacaqdır. Yəni internet o qədər xırda bir şey olacaq ki, bizim gündəlik həyatımızı, gündəlik işlərimizi internetdən nəzarət etmək olacaqdır. Yəni bu o deməkdir ki, həmin o 15%-ların xoşbəxt və ya bilmirəm onlara xoşbəxt demək olarmı? Üzr istəyirəm. Həmin o əhalinin harasındasa interneti olacaqdır və o internet ola bilsin ki, hansısa bir tibbi xidmətə qoşulacaqdır və o xidmət daim onlayn rejimdə o insanın nəbzini tuta biləcək, onlayn rejimdə o insanın xəstəliyə meylliyini hesablaya biləcək, onlayn rejimdə o insan, ümumiyyətlə, onun həyatını onlayn rejimdə izləyəcəkdir. Yəni bu o deməkdir ki, bizim soyuducularımız internetə qoşulmuş olacaq. Bu o deməkdir ki, bizim mənzilimizdə, siz başa düşdünüz mən nə demək istəyirəm. 2020-ci ildə internetə qoşulmuş cihazların sayı bir nəfərə görə dediyimiz 15-dən çox olacaqdır. Bu günlərim əgər Intel korporasiyasının məhsul siyasətini təhlil eləsək, biz bilirik ki, Intel-i biz necə tanıyırıq? Intel-i biz tanıyırıq ki, Intel kompüterlərə mikro prosessorlar satan şirkətdir. Ancaq bu günlərim Intel öz bazarını elə görmür. Bu günlərim Intel öz bazarını elə görür ki, əgər 2020-də dünyada əşya interneti anlayışı olacaqsa, deməli Intel-in istehsal etdiyi məhsulların da alıcıları yalnız kompüter istehsalçıları deyil də. Məsəl üçün bu günlərim Intel'in Rolex-lə, TAG Heuer-lə, Google-la, Daimler-lə əməkdaşlıqları var ki, mən bu tez-tez dedim bu adları. Məncə siz bunları məndən yaxşı bilirsiniz ki, Mercedes-lə Intel'in bu günlərim korporasiyası var. Bu günlərim Rolex-lə Intel'in korporasiyası var. Bu günlərim vəsə Ray-Ban-la Intel'in bu gün korporasiyası var və artıq ilk açıqlar çıxıb ki, o açıqlar internetə qoşulmuşdur. Bu nə deməkdir? Bu o deməkdir ki, 1939-cu ildə Isaac Asimov'un yazdığı Robotex əsəri əslində bugünün reallığında çox adi bir dünya həyatıdır və dünya süni intellekt
əsrinə getdiyi üçün nə baş verir? Artıq həmin dediyimiz robot texnologiyaları, insanların süni intellektlə robotların süni intellektlə insanların emosiyalarını belə əvəz etməsi və yaxud internetlərin əşya internetinin iqtisadiyyatı dövrü artıq çatıbdır. Azərbaycanda vəziyyət necədir? Azərbaycanda vəziyyət siz məndən yaxşı bilirsiniz necədir. Əlbəttə Azərbaycan hələ nəinki 4-cü sənaye inqilabı da, heç 3-cü sənaye inqilabını bizim üçün o jo inqilab deyil də, 3-cü sənayeni hələ tam başa düşə bilmir. Yəni bu gün Azərbaycan istehsalında, Azərbaycan şirkətlərinin istehsallarında və yaxud retail formatlarında hələ kompüterləşmə etapı mərhələsi keçməyibdir. Ancaq dünya 4-cü sənaye inqilabından danışır, dünya süni intellektdən danışır, dünya əşyaların internetindən danışır. Siz deyə bilərsiniz ki, bunlardan bizə nə? Qoyun, öz kasıbçılığımızı eləyək. Ancaq burada biz Intel-dən söhbət etdiyimizə görə, Intel-in təsisçilərindən biri, Intel-in həm təsisçisi olan David Muro'nun səhv eləmirəmsə 1970-ci illərdə, 69-cu ildə Muro qanunu deyilən bir qanunu var. Deməli, Muro qanununa görə həmən o Intel-in təsisçilərindən olan David Muro'nun tezisinə görə informasiya kommunikasiya texnologiyalarında və ya mikroprosessorlarda olan bugünkü sürət 5 ildən sonra 50 dəfə daha ucuz olacaqdır. Dolayısıyla Muro iddia eləyir ki, bugünkü məsələn 5 il bundan əvvəl olan iPhone 1-in qiyməti bu günlərim 50 dəfə aşağı düşübdür. Niyə görə? Çünki iPhone 1-in gücündən bir 50 dəfə güclü iPhone 7 var və o iPhone 1-dən minimum 50 dəfə ucuz deməkdir və s. David Muro konsepsiyasına inansaq, bu o deməkdir ki, bizim düşündüyümüz dronlar əsri, bizim düşündüyünüz süni intellektual əsri, bizim düşündüyümüz əşyaların internet əşyaları əsri əslində Azərbaycanımız üçün də uzaqda deyil. Və bugün yeni biznes qurmaq istəyən, bu günlərim öz biznesini inkişaf etdirmək istəyən və yaxud biznesə fokuslanan insanların hər biri dünyada baş verən bu proseslərdən kənarda qalmalı deyil. Mən demirəm Davos forumunda mütləq iştirak eləməlidir. Ancaq mən heç olmasa deyirəm ki, Davos forumunun mikro seminarlarını ən azı YouTube-dan dinləmək lazımdır. Və sizə əmin eləyirəm. Heç kim bizdən soruşmayacaq. Siz bunu istəyirsiniz və ya istəmirsiniz. 3 ildən, 5 ildən sonra əgər bizim biznesimiz, dediyimiz əşya interneti, dediyimiz süni intellekt, dediyimiz 4-cü sənaye inqilabının elementlərindən istifadə etməsə, sadəcə və sadəcə olmayacaq. Hər birinizə mütləq qaydada internetdə, dünyada baş verən prosesləri izləməyi tövsiyə edirəm. Və sizə əmin edirəm ki, yeni nəsil sahibkarlar olmasa, Azərbaycanda qlobal şirkətlər ümumiyyətlə gəlib Azərbaycanı demək olar ki, Azərbaycan biznesini alacaqlar. Çünki dünya inkişaf edir və gündən günə o bizim üçün əlçatmaz görünən texnologiyaların qiyməti Muro qanununa əsaslanaraq aşağı düşəcəkdir. Hər birinizə yenilikləri izləməyi tövsiyə edirəm. Hər birinizə imkan daxilində qlobal forumlara baxmağa, hətta biraz pul varsa getməyi tövsiyə edirəm. Uğurlar, sizinlə söhbət eləmək həmişə kimi xoşdur. Sağ olsun.